darlarından birinci siniflər üçün testlərə baxaq. 26-cı sualda verilib ki, 14-dən 3 vahid kiçik ədəd neçədir? Əgər burada 3 vahid kiçikdir yazılıbsa, yəni bax kiçik, kiçik yəni az deməkdir. Yəni çıxmaq işarəsi deməkdir. Yəni 14-dən minus 3, 3-ü çıxaram, o da neçədir uşaqlar? 4-dən 3 1. Bir də qalır orada 11. 14-dən 3 çıxanda 11 edər. Deməli burada cavab B variantıdır. Yox, əgər 3 vahid böyük desəydi, onda toplayardıq. Kiçik ədəd dediyinə görə e, çıxmaq lazımdır. E, 27 parçaları qısadan uzununa doğru sıralayın. Qısadan uzununa doğru, yəni əvvəlcə ə, hansı ə, parça kiçikdirsə onu, daha sonra getdikcə, yəni artan sırada yazaq, ə, qeyd edək. Yəni e, baxırıqsa şəkildə göründüyü kimi ən balaca parça budur. Sonra ondan nisbətən böyük olan parça budur, daha sonra ən böyük parça isə budur. Ə, deməli, qısadan uzununa doğru, yəni ən qısa dedim axı 2-dir, 2, 3, 1. Bu da hansı variantdadır? C variantında. Hansı qabın tutumu 1 litrdən azdır? 1-ci şəkildə görürük ki, fincan şəkli var. Fincan hər halda 1 litr fincan, elə bir fincan yoxdur. Qazan 1 litr ola bilər. Bax, orda sonra vədri şəkli var ola bilər, samovar ola bilər. Lakin fincan 1 litr ola bilməz. Bu mütləq 1 litrdən az olmalıdır. Deməli A variantıdır. 29 10-a qədər azaltmaqla fərqi tapmaq üçün sıxılan hansı hissələrə ayrılmalıdır. Ona qədər azaltmaqla yəni nədir uşaqlar? 13-dən neçə çıxanda yəni 10 etməlidir. Yəni necə? 13-dən 3 çıxaram. Bax belə yazım da. 13-dən 3 çıxaram, daha sonra 6 çıxaram. Neçə edər? 13-dən 3 10. Yəni ona qədər azaltdım 13-ü, ona qədər azaltdım. 10-dan 6 çıxanda 4 edər. Həm də bunu belə də yazaq. 13-dən 4 çıxanda onsuz da 4 edir. Yəni görürsüz cavabımız da eynidir. E, Biz isə burada lazım olan ona qədər azaltmaqdır. Yəni 13-dən 3 çıxaram, sonra 6 çıxaram, çünki 3 ilə 6-nın da cəmi 9 edər. 9-a bərabərdir. Yəni eyni cavabdır. Burada da variantımız A variantıdır. Yəni 3-dən 6-ya yazmaqla fərqi 30 modellə verilmiş ədədlərin cəmini tapın. Bax burda göy hissəciklərin, dairəciklərin daha doğrusu, əvvəlcə sayını tapaq. Görək nə qədərlər. Bax burda görək 5. Burada da görək 8. Deməli bunu necə nə edə bilərlər? 5 + 8 = 13. Bu görə hansı variantda var? Bu C variantında var. Cavab C variantıdır. Daha sonra keçəy növbətə suala. Bir kisə qəndin kütləsi nə qədərdir? Görürük ki, tərəziyə bu tərəzinin bir tərəfinə qənd kisəsi yerləşdirilib, digər tərəfinə isə kütlə daşlar yerləşdirilib və onların da kütləsi, yəni çəkiləri yazılıb 3 kq, 5 kq. Deməli, əgər tarazlaşırsa, yəni bu tərəfdə qənd kisəsi bu tərəfdə də də kiçiklər daşlar. Deməli, qənd bu həmin e, kiçiklərin cəminə bərabərdir. Yəni 3 + 5 neçə edər? 8. Deməli, qəndimiz 8 kq-dır. Qəndin e, kütləsi. Daha sonra 65 ədədi hansı ədəd üçündə onluq və təkliklərinə doğru ayrılmışdır? E, əvvəlcə deyək ki, 65 ədədinin onluq və təklik necə ayrılır? Yəni 65 ədədində 6 onluğumuz var beş təkliyimiz uşaqlar. Bax bu hansı şəkildə görünür? 65 yazıb 60 onluq, 5 tək. Bu əlbəttə ki budur səhvdir. 50 onluq, 6 bu olmaz. 20 onluq olmaz. Amma burada 6 onluq, 5 təklik. Bax bu olardı mə cavab D variantıdır. Daha sonra e, hesablayın. 12 + 6 18-ə bərabərdir. Bu da C variantında. 15 manatı 2 çağız pulla necə ifadə e, etmək olar? Yəni 15 manatda 1 onluq 5 təklikimiz var. Yəni bizə 10 manat lazımdır, bir də 1 5 manat lazımdır. Bu da A variantındadır. Daha sonra. Mağazada da hər birində 10 ədədi olmaqla 5 qutu e, yumurta satır. Gəlin bu qutuların şəkil çəkək. Bir qutu, ikinci qutu, 3 qutu, 4 qutu, 5 qutu. Hər birində deyək ki 10 ədəddir. Eləmi? 10 ədəd, 10, 10. 10 da burada var, 10 da burada. Bax bunları toplayanda görərsiniz ki cavab 50-yə bərabər. Deməli cəmi, bax bu qutuların hər birində, cə, ə, hamısında cəmi 50 yumurta var. Cavab C variantı. Daha sonra. Səbətdə 8 alma var idi. 2-si yeyildi. Bu tutalım ki səbətdir. Burada 8 dənə alma var. 8-dən 2-si yeyildi deməli, yəni 8-dən 2 çıxaram 6. Daha sonra səbətə 3 alma qoyuldu. Yəni 6 axı 6 qalmışdı, 6-nın da üzərinə 3 gələrəm, 9. Deməli, səbətdə indi bu dəqiqə hal-hazırda 9 alma var. Ee, və sonda sonuncuya baxaq. Ee, 37 40-cı suallarda fiqurların yarılarını digər yaraları ilə uyğunlaşdırın. Bax bu ə, belə uyğunlaşdıraq. Fiqurların yarıları, bax bu bu fiqurla uyğundur. Daha sonra 39-dan da bu fiqurla uyğundur. Necə uşaqlar? Məsələn bax bu üçbucaqdır. Üçbucaqdır eləmi? Bax bunu gətirib bura yerləşdirəndə baxın. Bunu gətirib bu fiquru sərqəss oldu. Bura yerləşdirəndə bax görürsüz tamamlanır. Bunu da bax bu bunu da gətirib bura yerləşdirəndə tamamlanır. Daha sonra bu da bura uyğundur. Belə yerləşdirəndə tamamlanır. Bu da həmsinin o minvalla gedir, uyğunlaşdırmaq olur. E, daha sonra bu da bura uyğundur. Vəziyyətdən bu qədər uşaqlar